İsrailin baş naziri Benyamin Netanyahu Fələstin dövlətinin yaradılmasının qarşısını almaqdan qürur duyduğunu deyib. O, Hizbullahın hücumları səbəbindən evlərini tərk edən 100 minə yaxın İsrailili olduğunu da qeyd edib. Baş nazir həmçinin İsrailin şimal sərhədindəki Livan təhdidi barədə də danışıb. Aydındır ki, biz şimal sərhədinin olduğu kimi qalmasına icazə verə bilmərik. Evlərinin tərk edən 100.000-ə yaxın insanımız var. Beləliklə, ilk növbədə sizə aydındır ki, şimalda sülh yoxdur. Əgər sərhədin bu hissəsində sülh olmasa, onlar tərəfdə də sülh olmayacaq. Amma əsas nəticə bu deyil. Əsas odur ki, biz müharibəni belə bitirə bilmərik. Hazırda bunun həlli üçün 2 yol var. Ya siyasi proseslə həll olunacaq, ya da başqa yolla. Təbii ki, biz siyasi prosesə üstünlük veririk. Lakin buna təminat yoxdur. Mən fəxr edirəm ki, Fələstin dövlətinin yaradılmasının qarşısını almışam. Çünki bu gün hər kəs Qəzzada kiçik Fələstin dövlətini gördükdən sonra o Fələstin dövlətinin necə ola biləcəyini bilir. Hər kəs bilir ki, əgər biz beynəlxalq təzyiqlərə boyun əyib, Yəhudeyə və Samariyada, Güds ətrafında və Təlavivin kənarında belə bir dövlətin yaranmasına icazə versəydik, nələr ola bilərdi?